Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. ABŞ dövlət katibi Antony Blinkenin vasitəsiliyi ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramovla Ararat Mirzoyanın Vaşinqtonda görüşə başladığı günü Qarabağda separatçıların Azərbaycan hərbiçilərinə atəş açması təsadüfi deyil. Böyük ehtimalla Kreml Vaşinqton görüşünü pozmaq üçün separatçılara atəş açın əmrini verib. Bu əmri yerinə yetirən separatçılar ağır zərbələr alıblar. 4 separatçı öldürülüb. Bu olay erməni separatçılarının qısa müddətdə tərksilah olunmasını aktuallaşdırır. Axaras xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu qeyd edib. Vaşinqtondakı müzakirələrə gəldikdə, danışıqların nəticəsiz qalması üçün 3 qüvvə, Kreml, erməni separatçıları və Daşnakstyun partiyasının simasında radikal müxalifət birləşiblər. Ermənistanın baş naziri Nikol Paşinyan yenə yarı yoldan qayıdacaq. Yoxsa Qarabağ daxil Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazırlıq açıqlamasını sənəddə əksinə razılaşacaq. Bunu Vaşinqton görüşünün nəticələri göstərəcək. Ararat Mirzoyan Vaşinqtonda Paşinyandan telefonla alacağı son təlimata əsasında hərəkət edəcək, politoloq bildirib. Arayik qarşısında iki seçim qoyuldu. Ermənistan hakimiyyəti Xankəndidə separatçı rejimin lideri Arayik Artunyanın qarşısına şərt qoyub. Ya Bakı ilə danışıqlara başlamalı, ya da ermənilərin Qarabağdan çıxarılmasını qəbul etməlidir. Global İnfaz xəbər verir ki, bu barədə Qraparaq qəzeti məlumat yayıb. Məlumata görə Artunyan panikaya düşüb və Azərbaycanın Laçın yolundakı sərhəd keçid məntiqəsi ilə bağlı tələblərini qəbul etməyə hazırdır. Qeyd edək ki, bir müddət öncə Arayik Artunyanın istifa verməyə hazırlaşdığı bildirilirdi. İrəvanın səssizliyi Xankəndini silkələyir. Ermənilər Qarabağdan qaçır. Ermənistan hakimiyyətinin Qarabağla bağlı mövqeyi bölgədə erməni əhalisinin azalmasına səbəb olub. Global İnfaz xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Xüsusilə Nikol Paşinyanın Qarabağın Azərbaycanın tərkib hissəsi olması, bu məsələyə Ermənistanın qarışmamalı olduğuna dair açıqlamaları Qarabağda təşvişə səbəb olub. Erməni əhalinin bölgəyi yavaş-yavaş tərk etdiyi bildirilir. Erməni sakinlərin hüquq və təhlükəsizliyinin müdafiəsinin Azərbaycanın daxili məsələsi olması, Ermənistanın prosesə münasibət bildirməməsi əhalidə İrəvan hakimiyyətinə inamsızlıq yaradıb. Qeyd edək ki, bir müddət öncə Qarabağda boşaldılan evlərin Azərbaycanlılar və Türklər tərəfindən satın alınmağa başlandığı iddia edilmişdi. Nazirlər danışanda ordu Qarabağda erməni terroristları məhv etdi. Nə baş verir? Azərbaycan ordusunun Qarabağda separatçıların təxribatına cavab addımları nəticəsində erməni terrorçuların məhv edildiyi məlumatları yayılıb. Separatçıların Vaşinqtonda üç tərəfli görüşün keçildiyi vaxtda təxribata əl atması reintegrasiya mümkün deyil. Azərbaycan ermənilərə hücum edir görüntüsü yaratmağa hesablandığı bəllidir. Bakı isə cavab tədbirləri ilə ümumiyyətlə separatçıların tərəf edilməsi məsələsini qəbul etmədiyini, eyni zamanda ABŞ-ın dəstəklədiyi reinteqrasiyanın pozanların kim olduğunu göstərdi. Azərbaycan separatçılara təslim olacaqları təqdirdə amnistiya təklifi irəli sürmüşdü. Bunu Vaşinqton dəstəkləmişdi. Əliyev amnistiya istəyinin beynəlxalq danışıqlarda gündəmə gəldiyini deyirdi. İstisna deyil ki, məsələnin bu cür qoyuluşunu istəyənlərdən biri də ABŞ olub. Vaşinqton danışıqları vaxtı Qarabağda baş verənlər Bakıya imkan verir ki, ABŞ administrasiyasına separatçıların amnistiya istəmədiyini və mümkün antiterror əməliyyatlarının həm də Vaşinqtonun gündəliyinə uyğun olduğunu izah etsin. Bu baxımdan Qarabağda baş verənlər siyasi müstəvidə də Azərbaycanın xeyrinədir. Erməni terrorçuların Ağdərə və Xocavənddəki mövqeylərinə zərbələrin endirilməsi isə hərbi müstəvidə mümkün perspektivləri ön plana çıxarır. Qanunsuz erməni silahlı dəstələrinin mövqeyləri əsasən bu bölgədədir. Onların çıxarılması öhdəliyi icra edilmirsə, Bakının praktiki addımları xüsusilə bu istiqamətdə ola bilər. Bu istiqamətdə mümkün praktiki addımlar Xocalının nəzarətə götürülməsinin də yolunu aça bilər. Separatçıların reinteqrasiyanın önünü kəsməsi, amnistiyadan imtina etməsi və təxribatları genişləndirilməsi Qarabağ məsələsində artıq diplomatların yox, hərbiçilərin danışmasını zərurətə çevirir. Macron Paşinyana niyə əsəbləşdi? İyunun 1-də Kişinyovda keçirilən 5 tərəfli görüşdən dərhal sonra Emmanuel Macron qəzəblə
Fransa'daki Ermeni təşkilatlarının Koordinasiya Şurasının həmsədri Murad Papazyana zəng edərək bildirib ki, o artıq belə görüşlərdə iştirak etmək niyyətində deyil. Axar az xəbər verir ki, bu barədə Artur Tonasyana istinadən Erməni mediası yazıb. Bildirilib ki, Macronun belə deməsinin səbəbi Qarabağın gələcəyi ilə yalnız onun maraqlanmasıdır. Digərlərinin Olaf Scholz, Charles Michel, İlham Əliyev, Nikol Paşinyanın isə Qarabağla bağlı mövqeyləri demək olar ki, eynidir. Macrondan başqa hamı Qarabağın Azərbaycanın ayrılma hissəsi olduğunu qəbul edib. Fransada nəşr olunan Arm Actu nəşri Macronun qəzəbinin səbəbini daha ətraflı təqdim edib. Fransa Prezidenti Emmanuel Macronun Moldovada keçirilən Avropa Siyasi Birliyinin samitindən sonra Fransa Erməni Təşkilatlarının Koordinasiya Şurasının həmsədri Murad Papazyanla telefon əlaqəsi saxlaması barədə məlumat doğrudur. Fransa Prezidenti Emmanuel Macron Avropa Siyasi Birliyinin samitində Moldovada erməni maraqlarını müdafiə edən yeganə şəxs olub. Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel Azərbaycanın tərəfindədir. Paşinyan isə özünün çox özünə məxsus, çox qapalı və çox zəif göstərib. Prezident təyyarəsində minəndən dərhal sonra Murad Papazyana zəng edib. Macron samitin keçirilməsindən çox narazı idi. O, praktik olaraq samitdə erməni maraqlarını müdafiə edən yeganə şəxs olub. Qarabağ ermənilərinin maraqlarının yeganə müdafiəçisi olmaq Prezident Macronu çox naqoloy vəziyyətə salıb. Qeyd edilib ki, Ermənistan Başnaziri Nikol Paşinyan Qarabağ və anklavlar da daxil olmaqla Azərbaycanın 86,6 min kvadrat kilometrlik ərazisini tanıdığını elan edib. Bu vəziyyətdə Macron görüşdə öz iddiaları ilə özünü pis vəziyyətə salıb. Separatçılar Qarabağda yeni təxribata hazırlaşır. Müharibə başlayır. Rusiya sülhməramlı qüvvələrinin Qarabağdakı məsuliyyət zonasında yerləşən erməni separatçıları ordumuza qarşı yeni təxribata hazırlaşır. Yeni Sabah xəbər verir ki, bu barədə Kaliber məlumat yayıb. Qeyd edək ki, iyunun 27-ci saat 20:05-də Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən ordumuzun Ağdam rayonunun Qalayçılar kəndi istiqamətində yerləşən mövqeyləri atıcı silahlardan atəşə tutulmuş, nəticədə hərbi qulluqçusu Əli Şükuroğlu Bəkirov yaralanmışdı. Ordumuzun gördüyü tədbirlər nəticəsində qeyri-qanuni erməni silahlı dəstələrinin 4 üzvü məhv edilmişdi. Lukashenko Wagner'dən istifadə edə bilər. Şok iddia. Belarus prezidenti Aleksandr Lukashenko Wagner hərbçilərindən istifadəyə cəhd edə bilər. Telegraf.com xəbər verir ki, bu barədə ABŞ-ın Müharibə Araşdırmalar İnstitutunun hesabatında deyilir. Analitiklər hesab edirlər ki, Lukashenko bununla öz silahlı qüvvələrinin itmiş imkanlarını bərpa etməyə səy göstərə bilər. Bu, həmçinin Kremlin İttifaq dövləti vasitəsilə Belarusu ələ keçirmək kampaniyasını tarazlaşdırmağa imkan verə bilər. Belarus prezidentinin bəyanatları onu deməyə əsas verir ki, Wagner ilk növbədə dövlətin ordusu üçün təlim və məsləhət üzrə baş kimi çıxış edəcək.